23 test tapışırığında görünür ki, nümunədə də göstərildiyi kimi bu işarə bu misalda çıxma əməliyyatı olacaq. Burda isə toplama əməliyyatı olacaq. İndi deyirsiniz ki, bu hardan görsənilir? Yəni testlə əvvəzdən tanış olduğumuza görə, yəni onun üsulunu əvvəzdən deyirik. Ki, burada da diqqət olması nüans nədir? O, bu 9-dan, bu 9-dan çıxıram bunun başındakı bu 5-i, nəticə eləyir 4. Burda da bu şamın başındakı bu 1-dən, bu 2-ni cəmləyirəm, bu deyilir 4. Yəni nəticə itibarla bunlar bir-birinə bərabər olmalıdır. İndi həmin üsulu öz misalımıza tətbiq etməliyik. Burda diqqət olması nüans nədir? Hesablamağa başlamaq, hesablamağa başlayarkən bu şamın başındakı rəqəm birinci gəlməlidir. Yəni baxın, bax burdakı 3. İndi sol tərəfdən başlayım, sağ tərəfdən. Əlbəttə ki, əməllər sırasına görə və soldan başlamalıyıq. Yəni birinci bu şəkli verdiyinə görə bu da əməliyyatın yerinə yetirəm. Bu da nə deməkdir? Bu da çıxaq deməkdir. Onda yazıram bax belə. ki 3 çıxılsın 1. Bax bu sağ tərəfdəki nə idi? Toplama əməliyyatı idi. Üstə gələsin 5. Bu bərabər olmalı idi. İndi bu tərəfə baxıram. Çağın başındakı rəqəm 1-i götürürəm, sol tərəfdəkinə üstünlük verirəm. Bu toplama əməliyyatı idi. 1 üstə gələsin 8 daha sonra isə sağ tərəfdə nə şəkil verir, nə əməliyyat verirsə ona aparıram. Bu çıxmaq idi. Çıxılsın. Bilmirəm bunun başındakı ədəd nə idi? x. İndi 3-dən 1 çıxıram 2, üzərinə 5 gəlirəm 7. Bu bərabərdir 1 + 8 = 9. 9-dan nə çıxaq ki 7 eləsin? Əlbəttə ki 2. Deməli bu x-in yerinə nə durmalı imiş? 2 durmalı imiş. Cavabımız ödəsin. Doğru cavabımız da burda D variantı olmuş olur.